Çox zaman yox. Yes. Bir-birimizə. Yes. Nə üçün də? Mən. Bunun üçün. Hazırıq? Mən sevgini də, nifrəti də, bir sözlə mən səni hiss edirəm. Mənim üçün ünsiyyətə girmək çox çətindir. Mən sənin gözlərinə baxa bilmirəm. Səni anlayıram. Sadəcə bunu izah edə bilmirəm. Sənin əhəmiyyət vermədiyin səslər, qoxular məni narahat edə bilər. Bu səbəbdən ağlayıb bağıra bilərəm. Mən əslində özümü bu cür qoruyuram. Mən verilən tapşırıqları edə bilmirəm. Bunun üçün məni qınama. Mən də çox zaman qorxuram, inciyirəm, küsürəm. Təəssüf ki, hisslərimi anlada bilmirəm. Mən səninlə oyun oynaya bilmirəm. Mənə oyun öyrətmək üçün səbrin varmı? Mən uzun cümlələri anlamıram. Mənə nə edəcəyimi sadə sözlərlə de. Bəzən çox danışıram. Hər işitdiyimi təkrar edirəm. Bir əşyəyə saatlarla baxa bilərəm. Saatlarla əllərimlə oynayaram. Yerimdə yerlənər, fırlanaram. Bəlkə də bunu sevirəm. Məni gördüyün zaman qəribə baxma. Mənim varlığıma görə məyus olma. Mənə təəccüblə baxma. Demək ki, kaş ki, başqa cür olsaydım. Məni qəbul et. Sev. Axı, hər kəs fərqlidir. Sən də bir cür fərqlisən. Bu da mənim fərqimdir. Gəl, bir-birimizi kəşf edək. Mənim dünyama rəng qat. Mənim adım autizmdir.